doğum işlerimden peşmanam. Bir de heç vaxt belə bir hadisə baş verməz. Ötən il dekabrın 11-də Tərtər Regional Qaz İstismar İdarəsi Tərtər Rayon Polis Şöbəsinə müraciət edərək Evoğlu kəndi ərazisində yerləşən qaz borularının oğurlandığı barədə məlumat verib. Polis əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən şəxs saxlanılıb. Tərtər Rayon Qaz İstismar İdarəsinin balansında olan ümumi uzunluğu 60 metrə malik qaz borularını Evoğlu kənd sakini Hüseyn İsmailovun oğurladığı müəyyən edilib. Hüseyn İsmailovun həyətyanı sahəsinə baxış keçirilən zaman torpağa bastırdığı qaz boruları tapılaraq maddi sübut kimi götürülüb. Keçirilən əməliyyat istintaq tədbirləri nəticəsində 60 metr qaz boru kəmərinin kəsilərək oğurlayan şəxsin Hüseyn İsmailovun müəyyən olaraq polis şöbəsinə gətirilmiş faktla bağlı təhqiqat qrupunda araşdırma aparılır. Gəldim axşam gördüm orada kəsilmiş turpa var. Bu kəsilən adət də orada qoyulub məni yəqin görüb qaçmışlar. Mən də təzədən qayıtdım gəldim. Getdim qalan da mən elə o qaydada kəsdim götürdüm gəldim. Faktla bağlı araşdırma aparılır. Şəmistan Fikrətli, Şamxal Cəlloğlu, Loğman İsmailov, Dünya TV.